Türk'üm. He. Qarabağ. Qarabağ. Azərbaycandır. Azərbaycandır. Mənim. Mənim. Ordum. Mənim ordum. Erməniləri. Erməniləri. İti qovan kimi. İti qovan kimi. Qovacaq. Qovacaq. Qarabağımı alacaq. Qarabağımı alacaq. Qarabağ. Qarabağ. Azərbaycandır. Qarabağ Azərbaycandır. Yaşasın. Azərbaycan. Azərbaycan. Yaşasın. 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 Ali. Ali. Baş. Baş. Komandanım. Komandanım. Yaşasın. Yaşasın. Azərbaycan ordusu. Azərbaycan. Ordusu, ordusu. Ordusu. Ay sağ ol. Komandır. Ha, indi şəkli də komandır öldürəcəyəm mən. Ha, komandırlar erməniləri öldürəcək. Şəkli də indi öp, şəkli də öp. Atam şəkli öp, şəkli öp. Ay sağ ol.